Salam, hər vaxtınız xeyir olsun əziz tələbələr. Bu videoda mən sizə növbəti bir imtahanda düşmə şansı olan və düşəcəyini hiss etdiyim bir sualı paylaşmaq istəyirəm. Ona görə diqqətlə qulaq asmanızı tövsiyə edirəm. Nədir bu? Xanlıqların tutulması və ləğvi. Məsələn, belə bir sual sizə düşə bilər ki, aşağıdakı xanlıqlardan hansı elə tutulduğu ildə ləğv olunub? Və yaxud da ki, tutulub ləğv olma ili fərqlidir. Yadda saxlayın ki, ilk tutulan xanlığımız Gəncədir. 1804-cü ildə tutulmuşdur. Elə tutulduğu ildə də ləğv olunur. Kürəkçay müqaviləsini yada salaq. 1805-də Qarabağ xanlığı imzalamışdı. 1805 tutulub, 1822-də ləğv olunub. Şəki, o da Kürəkçay imzalayıb. 1805-də tutulub, 1819-cu ildə ləğv olunub. Kürəkçaya oxşar şərtli müqaviləni imzalayan Şamaxı 1805-də tutulub, 1820-ci ildə ləğv olunub. 1806-ya gələk. Dərbənd tutulan kimi ləğv olundu. Yəni elə 1806-da. Quba 1806-da tutulur, əyalət şurası yaradılır orada, 1810-cu ildə ləğv olunur. Daha sonra biz qeyd edə bilərik orada Bakı tutulduğu ildə ləğv olunub, 1806-da. Həmçinin sizin üçün bir əlavə qeyd edeyim ki, elə yeri gəlmişkən, burada Qubada əyalət şurası idi, Şəkidə isə müvəqqəti idarədir. Onu tələbələr qarışdırır. Şəki ilə Təbrizin ortaq cəhəti odur ki, orada müvəqqəti idarə yaradılmışdı. Daha sonra Naxçıvan 1827-də tutulur, 1828-də ləğv olunur. İrəvan 1827-də tutulur, 1828-də ləğv olunur. Sağ olun, növbəti videolarda görüşənə qədər.